Həmas silahlıları ilə İsrail ordusu arasında toqquşmalar davam edir. Son sutkada İsrail ordusu Həmas qruplaşmasının Qəzzadakı mövqelərinə 450-dən çox zərbə indirib. Ordunun açıqlamasında deyilir ki, onlarla qırıcı qruplaşmanın Əl Furkandakı mövqelərini hədəf alıb. Qeyd olunur ki, Həmas Qəzza zolağının şimalındakı Əl Furkan rayonundan İsrailə hücum etmək üçün istifadə edir. Bu arada münaqişə tərəfləri itkilərlə bağlı son rəqəmləri açıqlayıb. İsrailin yaydığı məlumata görə, toqquşmalar başlayandan həlak olanların sayı 1200 nəfəri ötüb. Yaralıların sayı 3000-ə yaxındır. 150 İsrailinin taliyi hələ də məlum deyil. Fələstin rəsmilərinin məlumatına görə isə Qəzza zolağında İsrailin cavab zərbələrinin nəticəsində 900 nəfər həlak olub, 4500 nəfər yaralanıb.